Bakı Ağır Cinayətlər Məhkəməsində Qələfov Vahid Əlisafa oğlu barəsində cinayət işinin istintaqı, məhkəmə istintaqı aparılırdı. Həmin dövrdə mən istintaq zamanı baş vermiş qanunsuzluqlardan bəhs etdim, çox geniş qanun pozuntularından və mən ümid edirdim ki, heç olmasa bu qanun pozuntuları məhkəmənin gedişində aradan qaldırılacaqdır. Lakin çox təəssüf ki, Bakı Ağır Cinayətlər Məhkəməsi və məhkəməyə sədrlik edən Azad Məcidov Azərbaycan qanunlarını belə obrazlı desək tapdalayaraq qanuna zidd, ədalət hemidasına zidd bir hökm çıxardı. Yəni hökmdə Vahid Xələfovun təqsirli olduğu güya təsdiqini tapdı və Vahid Xələfov 14 il azadlıqdan məhrum etmə cəzasına məhkum olundu. Mən keçən dəfə bura gələrkən keçmiş Milli Təhlükəsizlik Nazirliyinin istintaq idarəsinin rəisi Mövlan Şıxəliyev barəsində məhkəmənin hökmünü də gətirmişdim. Həmin hökmdən müəyyən olunurdu ki, Mövlan Şıxəliyev onlarla vətəndaşa mütəşəkkil cinayətkar dəstə yaradaraq ağır ziyan vurmuşdur. Yəni, vətəndaşlar həbs edilmiş, Milli Təhlükəsizlik Nazirliyinə aparılmış, milyonlarla pul vəsaitləri əlindən alınmış vətəndaşların, vətəndaşlar həbsdə saxlanılmış barələrində müxtəlif qərarlar qəbul olunmuşdur. Həmin Mövlan Şıxəliyevə 14 il, 12 il azadlıqdan məhrum etmə cəzası verildi və eyni ilə Vahid Xələfova verilmiş ittihamda göstərilən kimi, yəni Vahid Xələfova da Cinayət Məcəlləsinin 182.2.4 maddəsi ilə, hədə qorxu ilə tələb etmə maddəsi ilə ittiham verilib. Amma fərq nədən ibarətdir? Fərq ondan ibarətdir ki, Vahid Xələfov öz əmlakını tələb eləyib. Tələb eləyib deyəndə, zərər çəkən şəxsə, Hikmət Xəlilovdur, yüksək vəzifəli şəxsdir, Nazirlər Kabinetinin əməkdaşıdır. Borçlu olduğu pulu hesablayıb ödəməyi əvvəlcə xahiş eləyib, sonra da tələb eləyib ki, biz oturmalıyıq, mənim pulum hesablanıb tərəflər arasında. Ortaq məxrəcə gəlib, mənim pulum qaytarılmalıdır. Yəni, qaytarılmaq, istək, o istəkdə ifadə olunan əmələ 14 il cəza verib Azərbaycan məhkəməsi. Mütəşəkkil cinayətkar dəstənin rəhbəri, bu da həmin qərardır. Və bir şey də qeyd eləyəcəm. Mütəşəkkil cinayətkar dəstənin rəhbərinə 12 il verib. Və Vahid Xələfov başa çatmayan cinayətdir. Vahid Xələfov pulun istəyir, hələ ittihama görə deyirəm mən. Mövlan Şıxəliyev cəmaatın pulun əlindən alıb, zərər çəkənlərin, sahibkarların pulun əlindən alıb, həbsə atmaqla, hədələməklə, qorxu ilə, tələblə. Yəni, fərqi görürsünüz, yəni Azərbaycan xalqı özü bir seçim eləsin ki, mən nəyi çatdırmaq istəyirəm də burada. Mən demək istəyirəm ki, qatı cinayət törətmiş. O zaman götürüb 12 il verdilər. Adi öz halal pulunu tələb edən şəxsi 14 il azadlıqdan məhrum etmə cəzası verir. İndi mən istəyirəm tamaşaçılara o adam haqqında bir məlumat verək. Çünki kim idi, nəçi idi və öz pulu onun, hansı pulu idi, kimi almışdı, niyə qaytarmaq istədi, necə silaha əl attı mı, nə oldu ki, 14 il verdilər? Vahid Xələfov adi sahibkardır, SV Şirkətlər Qrupunun təsisçilərindən biridir. Bu, Hikmət Xəllovla təxminən tanış olub 2009-cu illərdə. Hikmət Xəllov həmin vaxt Prezident Administrasiyasında işləyirmiş. Tanış olduqdan sonra birgə işlər görməyə başlayıblar. Vahid Xələfova bu qohumlarının, yaxın adamlarının, özünün, oğlunun obyektlərin sifariş verib, o obyektləri tikilib, müəyyən obyektləri, evləri təmir elətdirib və həmin evlərin, obyektlərin müəyyən hissəsinin pulu verilməyib Hikmət Xəllov tərəfindən. Hikmət Xəllov özü vəd edib. Yəni, işdəki materiallara mən istinad edib deyirəm. Hikmət Xəllov indi hazırdan Nazirlər Kabinetində işləyir, eləmi? Bəli, Nazirlər Kabinetində məndə olan məlumata görə işlər müdürüdür. Yəni, yeni baş nazir təyin olunanda Əli Əsədov öz qadri kimi onu özü ilə Nazirlər Kabinetində aparıb. Və bundan sonra, bu işləri gördükdən sonra Hikmət Xəllov Vahid Xələfova və Südabə Xəllova, Hikmət Xəllovun həyat yoldaşı, Qobustan ərazisində 6 hektar torpaq sahəsi alırlar və həmin torpaq sahəsində yenə sənədləşdirilməsi alınmasında Vahid Xələfov həyata keçirir. Bu tərəfin təklifi ilə Hikmət Xəllovun və həyat yoldaşının təklifi ilə orada zavod tikilir. Zavod tikildikdən sonra 2013-də zavodun tikintisi başlayır, 2013-2014-cü illərdə tikinti başa çatır. Tikinti başa çatdıqdan sonra Hikmət Xəllov Vahid Xələfova ödəməsi olduğu pulu ödəmir. Hikmət Xəllov bilir ki, Xələfov Vahid bu zavodu öz vəsait hesabına tikib, kredit götürüb,
Buna baxmayaraq ödəməkdən imtina eləyirlər, aralarında münaqişə yaranır, mübahisə yaranır və Vahid Xəlafov müxtəlif orqanlara şikayət etməyə başlayır. Polisə müraciət eləyir, Azərbaycan Respublikası Baş Prokuroruna müraciət eləyir, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə, sonra Nərmanov rayon Polis İdarəsinə müraciətlər edir. Və çox maraqlıdır ki, Azərbaycan Respublikasının Baş Prokuroruna olunan müraciət də hərəkətsiz saxlanılır. Heç bir qanunu tədbir görülmür və son nəticədə də bu hadisə baş verir. Yəni, Vahid Xəlafov bütün hüquqi instansiyaları keçdikdən sonra artıq əl atır özü öz başına pulun tələb eləməyə. Və tələb etmə də nədə ifadə olunur? Tələb etmə də onda ifadə olunur ki, deyir ki, oturaq bir yerdə, hesablayaq. Mən 4 milyon yarım istəyirəm, sən də hesablayıq, qoy ortaya görək, mənim sizə borcum nə qədər, sizin mənə borcunuz nə qədərdir? Və Hikmət Xəlilov bu çağırışlardan yayınır, sonra telefonları bağlayır və əmiyyətlikcə Vahid Xəlafovla görüşmək istəyir. Hikmət Xəlilov üçün tikir də, düz deyil. Sudabə Xəlilov, Hikmət Xəlilovun həyat yoldaşı. Onda pulunu verib tikdirmirlər adətən. Yəni vermirlər, deyirlər ödəyəcəyik, hamısını ödəyəcəyik, sonra vermirlər, imtina eləyirlər. Bu mübahisə də bundan başlayır. Mən keçən dəfə bir maraqlı məsələyə toxundum. Dedim ki, Hikmət Xəlilov Vahid Xəlafovu dəvət eləyir restorana və orada söhbət aparırlar. Həmin söhbətdə deməli bir nəfər cinayət aləminə məxsus olan şəxs iştirak eləyir və o Hikmət Xəlilovun sinif yoldaşı olub, orta məktəb yoldaşı olub. Hikmət Xəlilovun təklifi ilə o adam ora gəlib və aydınlaşdırmada iştirak eləyib. Nəticədə məlum olub ki, nəinki Vahid Xəlafov haqsızdır, əksinə daha çox pul ödəniləsidir və bu anlaşma nəticəsində Hikmət Xəlilov 500 min manat Vahid Xəlafovun şirkətinə pul ödür. Şirkətə ödürlər avans kimi. Mən bu məsələ məhkəmə prosesində də aydınlaşdırıldı. Mən sizə məhkəmənin hökmündən, səhifəsindən göstərirəm. Həmin görüşdə onun yanında oturan şəxs sinif yoldaşı olmuş, Hikmət Xəlilov göstərir bunu. Onu 10 ildir tanıyırmış, amma həmin şəxsin adını çəkmək istəmir. Belə demədi. O dedi ki, məhkəmədə, bax bu məhkəmənin hökmüdür. Yəni məhkəmənin hökmündə də müəyyən olunur ki, biz həqiqəti demişik. Həmin şəxsi cinayətkar aləmə məxsus şəxsdir və o razborka deyək ki, razborkada iştirak eləyir və məlum olur ki, Vahid Xəlafova Hikmət Xəlilov pul borcludur. Və bu şəxsi də Hikmət Xəlilov tanıdığı halda məhkəmədə deyirdi ki, mən o adamın adımı bilmirəm, yadımdan çıxıb tanımıram. Amma məhkəmə biraz o epizodu yumşaltmaq üçün burada göstərir ki, Hikmət Xəlilovun ifadəsində göstərir ki, həmin şəxsin adını çəkmək istəmir. Halbuki bilir, deyirdi ki, mən bilmirəm. Yəni tanımıram. Həmin adam Hikmət Xəlilov tərəfindən gəlib, gətirilib, yəni bəli, razborkada iştirak eləyib. Belə razborkada iştirak eləyib və o razborkadan da məlum olub ki, Vahid Xəlafovun təklifi tələbi doğrudur. Vahid Xəlafova pul verilməlidir. Ondan sonra 500 min deməli manat Hikmət Xəlilov yaxın adamı vasitəsi ilə göndərir Vahid Xəlafova məxsus şirkətə və şirkətdə həmin pul ödənilir. Həmin şəxsin adı bizim tərəfimizdən müəyyənləşdirildi. Ramiz Rəsulov adlı şəxsdir. Həmin o pulu aparıb təhvil verən. Mən elə bildim razborkanı aparan. Yox. Onu müəyyənləşdirə bilmədiniz. Yox, müəyyənləşdirmişik hələ ki, yəqin ki, o vaxtı gələndə deyəcəyik. Ramiz Rəsulovun məhkəmədə dindirilməsini xahiş etdik. Çünki Hikmət Xəlilov məhkəmədə sonradan deyirdi ki, məndən güya zorla alıblar, neyniyiblər. Halbuki razborşikid özü gətirib və restoranı da özü seçib. Həmin restoranın da kimə məxsus olduğu Azərbaycanda eşkimə sir deyil. Yəni 500 min ödənilibdir. Və maraqlı bir cəhət nədir? Biz bunu məhkəmədən sonra əldə etdiyim bir məhkəmə sənəti var. Azərbaycan Respublikası Ali Məhkəməsi Mülki Kollegiyasının 08.09.2020-ci il. Sonradan həmin 500 mini Vahid Xəlafovdan, belə desək, o hüquqi zorakılıqla alırlar. Görün burada məhkəmə nə yazır? Azərbaycan Respublikası Ali Məhkəməsi. Həmçinin iş materiallarında olan SV, bəlkə siz oxuyasınız, mən oxuyanda şübhə yaranır, deyərlər müdafiəçisi, ona görə oxuyur. Bir dənə zəhmət olmasa bu cümləni Ali Məhkəmənin qərarıdır, qabağına xaç qoymuşam. Aha. Ki, biləcək. Həmçinin iş materiallarında olan SV Qrup MMC-nin 5 noyabr 2015-ci il tarixli kassa mədaxil orderinin sürətindən görünür ki, Hikmət Xəlilov tərəfindən MMC-yə olan borcundan avans kimi 500 min manat məbləğində pul ödənilmişdir. Görürsünüz, həmin bu 500 mindən söhbət gedir. Həmin 500 mində avansdır hələ. Verəcəkləri pulun, Hikmət Xəlilovun, Vahid Xəlafova verəcəyi pulun avansıdır. Və biz istintak zamanı əldə etdiyimiz digər sənət vardı, mən onu nümayiş elətdirdim, həmin qəbzlə bağlı. Ki, qəbzdə göstərilirdi ki, bu həmin qəbzdir.
söhbət gedən 500 mindən söhbət gedir. Bu hansı razborkadan, hələ qorxu ilə tələb etmədən aparıb hansısa kassiyaya mədaxil edirlər 500 min. Harada görünüb bu? Bunu da biz məhkəməyə, bu sənəti də məhkəməyə təqdim eləmişik. Çox təəssüf ki, məhkəmə hüquqi qiymət verməkdən yayınır. Eyni zamanda Hikmət Xəlilov keçən dəfə də dedim, göstərildi ki, güya zavodu sifariş verməyiblər, güya Vahid Xəlafov öz yanından dikib. Bu da Hikmət Xəlilovun izahatıdır. Nərmanov rayon polis idarəsində verdiyi izahatdır. İzahatda da həm evləri göstərir ki, Vahid Xəlafova təmir elətdirib, həm də zavodu göstərir ki, bizim sifarişimizlə dikilib. Digər bir sənəd iddia rizəsi idi Südabə Xəllovanın. Südabə Xəllov Abşeron rayon məhkəməsində iddia qaldıranda iddia rizəsində özü göstərir ki, həmin zavodu biz sifariş vermişik, bu qədər olub, bu qədər xərc çəkmişik, hətta ora getmişəm də özüm. Amma digər halda artıq hadisə baş verəndən sonra deyir ki, mən ümumiyyətlikcə orada olmamışam. Bu pullar alınmayandan sonra və hüquq mühafizə orqanları heç bir tədbir görməyəndən sonra Hikmət Xəlilov, özür istəyirəm, Vahid Xəlafov keçən il aprel ayının 6-sında gedir Hikmət Xəlilovun yaşadığı evin qarşısına, konfliyaj geyir, dərman səpir güya. Orada maşının qabağını kəsir. Çünki heç yanda nə görüşür, nə görüş imkanı yaradılır. Sonuncu hüquq mühafizə orqanlarından əlin üzür. Bu hadisiyə qədər Vahid Xəlafovu həbs eləyirlər. 10 sutka həbs verirlər. Vahid Xəlafovun qızının evin əlindən alırlar. Yəni öz evidir, qızının adına olan evidir. Və orada da maraqlı bir detal var, mən onu deyəcəm. 6 apreldə gedir qarşısını kəsir maşının və pulun tələb etmək istəyir ki, mənim pulumu qaytar. Vahid Hikmət Xəlilov da maşını sürür, aradan çıxır, gedir. Yanında da arvadı olur. Bütün bu cinayət hadisəsi bundan ibarətdir. Vahid Xəlafov gedib Hikmət Xəlilovun maşının qabağını kəsib ki, oturaq, danışaq, mənim pulumu verir. Amma dediniz, kamuflyaj geyinib, əlində nə olub? Əlində dərman səpən aparat. O video görüntüdən də görünür ki, onun əlində qara bir şey var. Hikmət Xəlilov yazır ki, tapança idi. Amma sonradan məhkəmədə də ifadədə dedi ki, mən çarxdım, çaşdım. O tələskənlikdən kamuflyajın, dərman səpən aparatının dəstəyi çıxdı, əlimdə qaldı. O məsələ ilə bağlı. Dərman səpən aparatı neyəcəkdir? Onun üzünə nəsə eləyəcəkdir? Yoxsa qorxudur mu? Dayandırmaq üçün. Maşını dayandırmaq üçün də həm də tanınmasın ki, Hikmət Vahid Xəlafovdur da. Hikmət Xəlilov onu göndərir. Tanınmamasın deyə kamuflyaj geyinib deyirsiniz. Tanınmamaq üçün. Və maşını saxlayanına da yaxınlaşır qapını açmağa, qapının da böyür hissəsini əlindəki o aparatın hissəsi ilə vurur. Hikmət Xəlilov da görəndə ki, bu Vahid Xəlafovdur, maşını sürür, gedir, ifadələr deyilədi, hamısı deyilədi. Bütün bu əmələ görün hansı maddələrlə ittiham veriblər. 134 ölümlə hədələmə, 182-2-3-2-4 hədə qorxu ilə tələb etmə, 221-3 xuliqanlıq. Bütün bu əməllərə, bir dənə əmələ bunu veriblər. Və 322... Amma yeri gəmişən əməl də biraz 322, babat əməldir, da kino filmləri xatırladır, yazdılar. Hə, 322 ikinci maddə ilə. Bu da öz başına öz əmlakın tələb etməli. Yəni, bu özgə əmlakın nəyi tələb edir ki, hədə qorxu ilə? Öz əmlakın nəyi tələb edir? Bu aydınlaşmalıdır axı. Burada 322-ci maddədir də. Uzaq başı budur. Yəni, öz əmlakın tələb edir, öz başına tələb edir. Qanundan kənar belə desək tələb edir. İttiham bunu da verir. İstintaq, indi mən Fuad Ələsgərov hüquq mühafizə orqanları ilə iş üzrə şöbənin rəisidir, prezident yanında. Ali məhkəmənin sədri olub, mən hakim olub. Mən Fuad Ələsgərov ilə buradan müraciət edirəm. Fuad müəllim, belə əmələ görə həm 182, həm 322 vermək olar, siz bir hüquqşünas kimi deyir. Ya Ali Məhkəmənin sədrinə müraciət edirəm, bu qədər bir abır sitdam olarmı? Yəni, belə bir vəziyyətə salıblar bu insanı, həbs eləyiblər, evin əlindən almaq üçün həbs eləyiblər. Hədə qorxu ilə tələb etmə budur. Evin əlindən almaq üçün vətəndaşa inzibati həbs veriblər. Və niyə veriblər? Məhkəmə qərarının icrası ilə əlaqədər, keçən dəfə bildirdim, bundan tələb eləyiblər ki, məhkəmə qərarını icra eləsin. Bu da deyib, icra eləyirəm, mənim əmlakım məhkəmə üzərinə həbs qoyub, həmin zavodu. Bu barədə Ali Məhkəmənin qərarı var, Sumqayıt Apeliyasiya Məhkəməsinin qətnaməsi var. Yəni, deyib, mənim əmlakım oradadır, əmlakım orada götürün, satın, mənim etirazım yoxdur. Qanunsuzdur, qərarlar, qətnamələr qanunsuzdur, amma nə qədər ki, dövlətin adından çıxarılıb, götürün, satın. Və bunu icra eləməyin qarşısın. İcra eləməkdənsə, əmlakı satışa çıxarıb satmaqdansa və yaxud əvəzləşdirməkdənsə, götürürlər bu şəxsi, verirlər məhkəməyə, həbs edirlər. Və orada da deyirlər ki, sənin başına hələ gör nələr açılacaq, məhkəmə olacaq, cəza çəkmə yerinə gedəsən, orada bilirsən nələr olacaq.